Was mi stavo per crescere. Parlak sevgimden çok tanıptan, ulduzlar eşkimden kızartı dermiş. İnsanlar bir defa doğulduğundan ele bir defa de sevebilermiş. Menem, milyard nakış dertmişem göğe. De var mı hesabı nakışlarımın? Kirpikler özgeye bakmayayım diye. Çekir keşiğini bakışlarımın. Elə sızıldayır qəlbimin tar kimi. Elə sızıldayır qəlbim tar kimi. Sən kimin eşkini daşıyacaqsan? Bəlkə də divarlar, maşınlar kimi. Sən də məhəbbətsiz yaşayacaqsan. Burada tənhalıqdan lap iyrənmişəm. Qoy meh sığallasın telini sənin. Gedib 72 dil öyrənmişəm. Hələ tapmamışam dilini sənin. Sən bir soyuq ulduz, mən gözlərinəm. Eybi yox, mənim üçün həmişə varsan. Sıxma ürəyimi, ürək cəhənnəm. Axı sən oradasan, sən sıxılmaz. Əhvalı pərişan idi, əhvalını gördü. Əhvalı pərişan idi, əhvalını gördü. Ey vurmuştu könül.
şişəsinə barını gördü. Baxdım yanağından o qara xalını gördüm. Hacər buymuş, bəs niyə aləm həcə getdi? Əfsus ki, yarım gecə gəldi, gecə getdi. Heç bilmədim ömrüm necə gəldi, necə getdi. Gör bir nəticə işləyik. Havalar soyuyanda, adamlar qalın geyinib, ağaclar soyunanda, qar altından baş qaldıran şək tək sevdim səni. İstisinə qızındığım ocaq tək sevdim səni. Hələ bu cür sevməmişdim ömrüm boyu heç kim. Səni sevdim qar üstündə, yem axtaran quş kimi. Qorxa-qorxa bu süb çağı nə baxırsan göyəsən? Deyirsən ki, günəş çıxıb qar əriyir deyəsən. Ramız Röşən şey. Ay məşhur dreş qalan ruha bir qıdadır, aman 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 aman. Məşhur dreş qalan ruha bir qıdadır, vay o kəsin halına, yarına yolcudadır. Baxdın da saçına qardan seydağadır. Dünyaya bu şair qoca gəldi, qoca getdi. Heç bilmədim ömrüm necə gəldi, necə getdi.